Sumqayıt Bulvarında Şəhər İcra Hakimiyyətinin təşəbbüsü, Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsi, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi, Milli Paralimpiya Komitəsi, Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi, Azərbaycan Velosiped Federasiyası və Əlil Velosipedçilərə Dəstək İctimai Birliyinin birgə təşkilatçılığı ilə Ümummilli Lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr olunan yeniyetmə, gənclər və böyüklər arasında inklüziv velo yürüyüş keçirilib. Velo yürüyüşdə 8 əlil velosipedi, 2 uşaq əl velosipedi, 1 serebral velosiped, 2 tandem gözdən əli köməkçinin müşayiəti ilə sürülən velosiped və sağlam velosipedçilərdən ibarət 30-a yaxın iştirakçı cəlb olunub. Çıxış edənlər bildiriblər ki, tədbirin keçirilməsində əsas məqsəd Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünün qeyd olunması, şəhərdə idmanın kütləviliyinin artırılması, fiziki məhdudiyyətli şəxslərdə para velosiped idman növünə maraq oyatmaq, onların cəmiyyətə inteqrasiyası, özünə inam hissinin qüvvətlənməsi, həmçinin rehabilitasiya imkanlarının genişləndirilməsinə, eyni zamanda onların asudə vaxtlarının səmərəli keçirilmələrinə şərait yaratmaqdır. Sonda velo yürüşün iştirakçılarına Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsi tərəfindən fəxri fərmanlar təqdim olunub. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.